بسم الله الرحمن الرحیم. الحمد لله رب العالمین والعاقبة للتقوى والیقین والصلاة والسلام على اشرف الانبیاء والمرسلین حبیبنا و حبیب اله العالمین ابی القاسم محمد و علی اهل بیته الطیبین الطاهرین سیما بقیة الله فی الارضین واللعن الدائم على اعدائهم اجمعین. اعوذ بالله من الشیطان الرجیم. یا ایها الذین آمنوا آمنوا بالله و رسوله والکتاب الذی نزل علی رسوله. Nisa suresinin 136. ayesini okuduq. Möminlərə buyurur, Allaha və Peyğəmbərə iman gətirin və həm də o kitabı ki Allah onu öz Peyğəmbərinə nazil edib, ona iman gətirin. O kitabın ən məşhur adı Qur'andır və başqa adlarını da oxumuşuq. Deyildi ki, Qur'an İslam Peyğəmbərinin əbədi möcüzəsidir və bu möcüzə indi də bütün insanları dəvət edir Allah yoluna və onlara xitab edir. Əgər siz mənə inanmırsınız, siz eləyə bilərsiniz, mənlə mübarizə aparasınız. Gedin siz bir surə düzəldin, gətirin, onda mən batil. Əgər eləyə bilsiniz, gedin bu işi görün. Və dedik ki, həm Peyğəmbərin vaxtında, əsrində və həm də indiki əsrlərdə bu işi oturublar, fikirləşiblər, amma heç bir nailiyyət əldə edə bilməyiblər. Çünki Quranda bir cəzzabiyyət var, Peyğəmbərin möcüzəsidir. Əgər onlar gedirlər, bir cümlə, bir şey düzəldib gətirirlər, ola bilsin ki, gedələr, qafiyə düzəldib gətirə bilərlər, amma Quran düzəldə bilməzlər. Qafiyə başqa şeydir, Quran başqa şeydir. Quranda olan xüsusiyyət və cəlbedici amillər heç bir şeydə yoxdur. Niyə görə bunlar aciz idilər? Niyə görə bu 1400 il müddət içərisində ən böyük alimlər, yazıçılar, ədəbiyyatçılar, hətta ərəblərin içərisində bu işi eləyə bilmədilər ki, Quran kimin bir cümlə, bir surə düzətsinlər. Çünki Quranda həm zahir, həm ibarət, Quranın ləfzləri, cümlələri ən mükəmməl cümlələrdir,
həm də Quranın mənası dərin mənaya malikdir, Quran. Biz tarixdə insanların əsərlərinə ki baxırıq, yazıçıların, şairlərin əsərlərinə baxırıq, onların bəzisini görürük, bunlar iki dəstəyə bölünürlər. Bəzisi öz yazılarında, yazdıqları mətləblərdə, şeirlərdə zahirə çox əhəmiyyət veriblər. Yəni, ədəbiyyat baxımından çox dəqiq işləyiblər. Amma məna bir şey deyil. İçəridə bir şey yoxdur. Zahir gözəldir. Ədəbiyyatı, səc'i, qafiyəsi, rədifi, sənəti, bunlar yaxşıdır. Amma yaxşı, bu gözəllikdə ibarə ilə nə istəyirsən deyəsən, hissat. İçəridə bir şey yoxdur. Bəzilərinin mətləbi yaxşı olur. Amma ədəbiyyatı yaxşıdır. Ədəbiyyatçıları bunları iki səbkə bölüblər. İki metod, iki səbk. Bir səbk İraqidir, bir səbk Hindidir. Alimlərin arasında bu söhbətlər ədəbiyyatda var. İraqi odur ki, zahir gözəllici yaxşıdır, amma içəridə məna yoxdur. Hindi budur ki, mənasına diqqət var, amma zahirdə gözəllici yoxdur. Quran bu cürdür. Nə İraqi səbkidədir, nə də Hindi səbkidədir. Quranın həm zahir gözəllici var və həm məna gözəllici var. Həzrət Əli əleyhissalam buyurdu, zahiruhu əniq və batinuhu əmiq. Yəni Quranın zahiri, ləfzləri, ibarətləri, cümlələri o qədr gözəldir ki, ondan gözəl mümkün deyil. Və bir yanda da mənası da o cürdür. Mənası o qədr dərindir, o qədr genişdir ki, oxuduğucan nə qədər oxuyursan var. Həzrət buyurur, İnnəlil Qur'anı bətnən. Quranın içərisi var. Vəllil bətni bətnun. O içərinin də bir içərisi var. Ta 70 qat gedir içəri. Və ləhu zəhrun. Onun zahir gözəlliyi də var. Vəli zəhri zəhrun. O zahirin də bir gözəllici var. Cinə də 70 qat gedirsən içəri. Və bu, heç bir insanın qələmində görsənməyib. Çünki bunun yazanı Allahdır. Peyğəmbərin də deyir bu. Bunu Allah yazıb, Allah göndərib. Hətta cümlələr Allahınkıdır. Hətta Peyğəmbərin də ixtiyarı yoxdur. Bir kəlmə onun cümləsinə ya artırmağa ixtiyarı yoxdur, ya əskiltməyə ixtiyarı yoxdur. Əgər Peyğəmbərə xitab gəlir ki, Peyğəmbər, Qul huvəllahu əhəd, de bunlara, denən Allah əhəddir. Peyğəmbərin ixtiyarı yoxdur o qulu götürə. Çünki qul Peyğəmbərə xitabdır da. Elə bil qapı döyülür, gəlib deyirlər, Elman müəllim evdə, Elman müəllim də uşağa deyir ki, denən yoxdur. Denən yoxdur. Qul, denən, yəni qul, leysə fil beyt, evdə deyir. Uşaq gedir deyir ki, evdə deyir. Day demir ki, denən evdə deyir.
Denən evdə deyir, olmazsa da, yəni ki, özü evdədir, deyir, evdə deyir də. Uşaq bilir ki, o denəni götürəcək, qalanın deyəcək. Amma Peyğəmbərin ixtiyarı yoxdur ona. Peyğəmbər, qul ya əyyuhəl kafirun, la a'budu ma ta'budun. De onlara, qul ya əyyuhəl kafirun, ay kafirlər. Peyğəmbər də gəlir deyir ki, qul ya əyyuhəl kafirun. Denən ay kafirlər. Day ixtiyarı yoxdur. O qulu götürə oradan. Çün onun hamısı Allah'ınkidir. Peyğəmbər vasitədir. Peyğəmbər vasitədir. Həm Quranın zahirində və həm batinində. İmam Səccad əleyhissalam buyurur, Kitabullah əzzə və cəl əla ərbəəti əşya ələl ibarəti vəl işarəti vəl lətaiv vəl həqaiq. Allahın kitabı 4 hissədir. Yəni 4 ibarət ilə tərif eləməlidir. Bir hissəsi ibarətdir. Bir hissəsi işarədir. Bir hissəsi incəliklərdir. Bir hissəsi həqiqətlərdir. Yəni Quran 4 etabdadır. Ondan sonra buyurur fəl əvam, fəl ibarətun lil əvam. O ki ibarətləri oxuyursan, o əvamlar üçündür. Mən üçün, sən üçün. Oxuyuruq ha. Bismillahirrahmanirrahim. Surələrin birin başla oxuyun. Səbbih ismə rabbikəl ə'la, əl-ləzi xələqə fəsəvvə, vəl-ləzi qəddərə fəhədə, vəl-ləzi əxrəcəl mər'a, فجعله غثاء أحوى سنقرئك فلا تنسى إلا ما شاء الله إنه يعلم الجهر وما يخفى. Axıracan oxuyun. Bunun ibarəti biz əvamlar üçündür. Səbbih ismə Rabbikə. Təsbihdir Allahın adına. Ondan ibarətləri oxuyuruq, məna eləyirik. Biz əvam bundan artıq başa düşmürük. Ondan sonra Həzrət buyurur vəl işarətul lil xavas. Xüsusi insanlara Quranda işarələr var. O insanlar o işarələri də başa düşürlər. Amma biz o işarələri başa düşmürük. Deyir bir rəis varmış bir idarədə. Hansı ölkədə bilmirəm, yazırlar da, kitablardadır. Deyir buna ki, müraciətlər gəlir. Bunun 2 cürə, 2-3 rəng qələmi var. Ruçka əlində yazır. Qırmızı, yaşıl, göy, qara. O adam da ki, məktub gətirir, bu alır, deyir, hə, deyərəm, eləyərlər. Problem yoxdur. Oldu. Çıxadır qələmi, yazır mavininə. Bunun işinə bax, necə lazımdır, həll elə. Gedir. Mavin baxır, durur, eləyir. Deyir, amma başqası o məktubdan gətirib, bu da o cür yazıb, elə ona yazdığı kimin. Apardım, mavin baxdı, atdı o ana. Bəzisinə də baxır, nəsə yazır, göndərir nəmhara. Sonra bildik ki, onların arasında rəmzi var, kod qoyublar. Ki, mən yaşıl ilə yazanda yanı bu. Qırmızı ilə yazdım, yanı belələ. Qara ilə yazdım, belələ. Göylə də yazdım, belələ. Onların arasında rəmzi var. Bax, bunlar mənfi rəmzilərdir. Müsbət rəmzilər də var. Həm ictimada, həm də Allahla Peyğəmbərin arasında,
həm də Allahla möminlərin arasında. O müsbət rəmzlər də var. Əlif, lam, mim. Zalikəl kitab, la reybə fih. Zalikəl kitabı bilirik nədir? Çünki əvamuq ibarəti bilirik. La reybə fih bilirik mənası nədir? Zalikəl kitab, yəni bu kitabda heç şübhə yoxdur. La reybə fih. Ondan başlayır ki, nədə? Oxuyuruq mənasını bilirik. Amma əlif, lam, mim, o işarə Peyğəmbərlə Allahın arasında nədir? Onu biz bilmirik. Möminlərin də var, ariflərin də var. İşarələr var ki, onu əvam bilmir. Onu işarənin əhli bilir. Həzrət buyurur, vəllətəif lil-əvliya. Bir incəliklər də var, üçüncü itab. Onu da övliyaullah bilirlər. Allah övliyaları, onlar başa düşürlər Qurandan. Vəl-həqaiq lil-ənbiya. Quranın həqiqətləri də Peyğəmbərin yanındadır. Peyğəmbər bilir həqiqətləri. Və bu həqiqətlərin hamısın, bu incəliklərin hamısın, o işarələrin hamısın ibarətlərinə belə Peyğəmbər bilir, bir də Peyğəmbər özündən sonra Əli əleyhissalama verib onları. Əli əleyhissalam, yəni Peyğəmbərin əhl-i beyti. Yəni o iki insanların höccətidir yerin üzündə. Allahın tərəfindən insanlara höccətdir. Peyğəmbər özü, Peyğəmbərdən sonra Əli, ondan sonra İmam-ı Həsən ta 12-ci imam bugün Allahın höccətidir. O kitabın həm incəlikləri, həm işarəsi, həm ibarəti, həm də həqiqətlərin hamısı Peyğəmbərin yanındadır. Peyğəmbər də əhl-i beytinə öyrədib. Odur buyurdu ki, Quranı əhl-i beytidən ayırmayın. Ayırsız, bir dənə ibarət qalacaq sizə. Əgər Quranı əhl-i beytidən ayırsız, Qurandan bir dənə ibarət qalacaq sizə. Yasin vəl Qur'anil Hakim. Bu. Da bundan başqa bilməyəcəksiniz. İnnəmə vəliyyukumullah oxuyacaqsınız. O iki rükuda zəkat verdi, oxuyacaqsan. Amma zəkat verən kimdir, dayoları sən bilməzsən kimdir. Çünki sən ibarət oxuyursan da, sən əvamsan. Əvama qaldı, Allaha qaldı. Ki, belə olar ki, görürsən. Əvama ki, qaldı, yəni belə olar ki, görürsən. Hər kəs öz bildiyini danışar. Onda Quran düzdür bir dənədir, amma mənası hər kəsin öz ağlı qədər olar. Amma belə olmaz. Çünki Quran qanundur bizə. Özdə tərbiyyət kitabıdır. Onun mənası, həqiqəti əhl-i beytin yanındadır. Onlar bizə onu deməlidirlər. Əgər biz onları ayırdıq, Qurandan ayrı düşmüşük biz. Elə bilirik ki, Quran bizim əlimizdədir. Yox, əhl-i beytidən ayrıldı, elə Qurandan ayrıldı. Çünki də Quran oldu, ona bir dənə ərəbi ibarət kimi. Necə istəyir, o cür onu öyrənə bilər. Buyurur, bax, Quranın zahiri belədir. Zahirində bu cür itaplar var. Amma batinində də mənalar var. Nə qədər istəyirsən oxuyasan, hər dəfə oxuyanda elə bil təzədir. Siz Quranla tanışdınız, açın oxuyun. Bugün oxuyub bir ayəni, onun barəsində fikirləş. Sabahları bir də oxuy. Sabahları oxuyanda elə bil ki, bu dünənki ayə deyir, təzədir bu sən üçün.
Yenə də oxuyanda 100 dəfə oxusun, elə bil yenə təzədir. 1000 dəfə də oxusun, elə yenə təzədir. Çünki Quranın təzəlici həmişə təzədir. Hər dəfə də içərisinə girdin, istədin məna çıxardasan, məna çıxacaq onun içindən. Amma qanunla, öz yolu ilə. Hərə öz bildigin yox, Quranın adına bağlıya. Qanunu ilə. Mən bir ayə Qurandan oxuyuram, Rəd surəsindədir, 17-ci ayə. Mən tərcümə də eləyirəm bunu. Ondan sonra bax, balaca girək bu ayənin içərisinə. Görək biz bundan nələr görürük bu ayədə. Və bunu bizə Əhl-i Beyt ayırır. Onlar başa salır bizə. Buyurur ki, Ənzələ minəs səmai ma'ən فَسَالَتْ أَوْدِيَةٌ بِقَدَرِهَا فَاحْتَمَلَ السَّيْلُ زَبَدًا رَابِيًا أَنْزَلَ مِنَ السَّمَاءِ مَاءً Yəni Allah göydən yağış və su nazil etdi. Nazil edəndən sonra فَسَالَتْ أَوْدِيَةٌ بِقَدَرِهَا Hər yerdən, yəni dağdan, yəni dərədən, yəni çaylardan, hər yerdən onun tutumu qədər su yola düşdü. Belədir də, tutumu qədər olar da. Çay dəniz qədər olmaz ki. Dağ da çay qədər olmaz. Hərəsi öz tutumu qədər su yola düşür, hərəkət eləyir. Fəhtəmələ seylu zəbədən rabiya Sular ki düşür yola, selçi gəlir, onun üzündə köpüklər yaranır. Fəhtəmələ seyl Sel suyun üzündə zəbədən rabiya Zəbəd köpüyə deyərlər. Rabi şişmiş köpüyə deyərlər. Zəbədən rabiya yəni suyun üzündə sellər bizə şişmiş köpüklər gətirir. Və mimma yuqidunə əleyhi finnar ibtiğaə hilyətin əv məta'in zəbədun mislu. Təsəvvür eləməyin ki, suyun üzündə ancaq suyun üzündə köpük yaranır. Yox. Yerin altında da əgər dəmir isti hərarətdə qaynayırsa, onun da üzündə köpük yaranır. Siz belə bilirsiniz ki, göydən tökülən suyun üzündə, çaylarda, dənizlərin dalğalarının nəticəsində köpük yaranır, orada yaranır. Amma yerin altındakı dəmirlərdəki əgər qaynayır, onların da üzündə elə köpük yaranır. Kəzalikə yəzribullah əl-həqqə bəl-batil. Allah haqq ilə batilə belə misal verir. Fəəmməz-zəbədu fəyəzhəbu cüfaən. Amma köpük, onlar aradan gedir. Köpük həmişə qalmır ki. O birisi dalğa gəlir, bu köpükləri aradan aparır, yenidən köpük yaranır. Belədir. Deyir, fəəmməz-zəbədu fəyəzhəbu cüfaən. Onlar aradan gedir köpüklər. Və əmmə ma yənfəun nasə fəyəmkusun fil ərz. Amma su həmişə qalır. Köpük aradan getdi, su qaldı. Kəzalikə yəzribullah əl-əmsal. Budur Allahın məsəli sizə. Bax, bu ibarəti oxuduq, əvamuq da biz. Oxuduq, mənasını da başa düşdük. Bildik ki, bizə Allah məsəl verdi ki, haqq ilə batil su ilə köpücə oxşuyur. Necə köpük aradan gedər, amma su həmişə qalar, batil də o cür aradan getməlidir, haqq, həqiqət həmişə qalmalıdır. Biz bunu öyrəndik.
Mən indi bu məclisdə deyə bilmərəm ki, bunun ibarəti nə qədər gözəldir. Çünki ona ədəbiyyatçılar istəyər. Çünki sən ərəbcə bilmirsən ki, sən əgər ərəb ədəbiyyatının ustadı olsaydın, mən o ayənin incəliklərin, fəsahətin, bəlağətin bir-bir deyərdim ki, harasında fəsahət var. Ona görə də hər kəs bu ayəni oxuyur, ədəbiyyat baxımından baxanda baş əyir bu ayəyə. Görür ki, hər cümləsində, hər kəlməsində minlər qədər bunda fəsahət var, bəlağət var. Bunun zahirin qoyaq qırağa. İndi əgər bunun mənasına keçək içəri, bu bizə öyrədir, birinci bax bunu öyrədir. Haqqı müdafiə eləyən insanlar dənizin suyu kimin həmişə qalmalıdırlar. Batilin adamları, müdafiəçiləri, müdafiə eləyənləri köpük kimin aradan getməlidirlər. Baxın tarixə. Baxın tarixdə, görün o adamları ki, 5-10 günə görə, 5-10 gün vəzifəyə görə, 5-10 manat pula görə, yaxud məsələn dünyalarına, şəhvətlərinə görə nə işlər gördülər, onların hamısı yox olub aradan gediblər. Həzrəti Əli əleyhissalam baxır tarixə, buyurur, Əynəl əmaliqə və əbnaul əmaliqə. Əynəl fərainə və əbnaul fərainə. O ki özünə cənnət düzəldirdi, Firon kimin insanlar ya başqaları, onlar necə oldular? Onlar hamısı yox oldular, çıxdılar, getdilər. Qəbirstanlıqda gedir, çürümüş başları götürür əlinə, baxır, deyir, bax bu başların yiyəsi nə qədər zülmlər, cinayətlər eləyiblər. Amma indi bax görürsən, sümük olublar, torpağın altındadılar. Onlar yox oldular, getdilər. Amma həqiqət hələ də yaşayır. Həqiqəti müdafiə eləyənlər hələ də yaşayır. Şərafət hələ də yaşayır və şərafəti müdafiə eləyənlər də yaşayırlar. Çünki onlar özlərin əbədiyyətə qoşublar. Onlar əbədi insanlardılar. Ondan sonra deyir ki, batil bu ayə öyrədir. Batilin faydası yoxdur, xasiyyəti də yoxdur, davamı da yoxdur. Amma Allah həqiqətə bərəkət verib. Onlar həmişə bərəkətlidirlər. Yəni nə? Yəni heç görübsən ki, bir dənə gülü köpü ilə suvaralar? Heç görübsən bir ağacı köpük ilə suvaralar? Çünki onun davamı yoxdur. Onda bərəkət yoxdur. Düzdür, baxanda gözü doldurur uzaqdan. Əvvəl köpük görsəniz, suyun üzündə köpük qalır da. Amma insanların da, bütün yaradılışın da hamısının əsas diriliyinə səbəb sudur. Su özüdür. Sudur insanlara həyat verir. Sudur hər bir şeyin həyatı ondan başlanır. Allah həqqə bərəkət verir və batili aradan aparır. Bu ikinci. Üçüncüsü budur ki, buyurur, hər kəs, hər insan öz tutumu qədər bu dünyadan istifadə eləyir. İstəyirsən istifadən çox ola, tutumu çoxald. Yoxsa tutum yerində ev elə qalacaq, sən istəyirsən çox tutasan həddindən, bu mümkündür. Odur Həzrəti Musa Peyğəmbərliyə seçiləndən sonra deyir, Rəbbi şrəhli sədri, İlahi, mənim sinəmi daha çox genişləndir. Tutumum çoxalsın. Tain ki mən bu Peyğəmbərlici eləyə bilim. Bir nəfər oxudular Quranın ayələrin, təəccübləndi, həyəcana gəldi, durdu, köynəyin çəkdi,
düymələri qırıldı, töküldü yerə. Həzrət baxdı, dedi, elə nə elirsən sən? Gördülər də həyəcana gəlib. Söz təsir qoydu, 5 dəqiqə həyəcana gəldi. Ağa buyurdu ki, onun yerinə düymələri qırıncan, içəridə tutumu çoxalt. O sənə xeyir verər. Yoxsa sən düyməyi qırmağına sənə nə olacaq? 5 dəqiqəlik. 5 dəqiqədən sonra həmun sudur, həmun kasa. 5 dəqiqə deyirsən, həyəcana gəlir. Elə ki, çıxdı, yenə də dolları gördü, dünənki adamdır. Naməhrəmi gördü, yenə həmunki adamdır. 5 gün Ərəfatda, Minada, Məkkədə, Mədinədə 5 gün fərq eləyir. Amma qaydandan sonra elə həddidən qabaqçı adamdır. Buyurur, yox, onun faydası yoxdur. Tutumu çoxalt. Hər bir insan tutumu qədər dünyadan bəhrə götürür, imandan bəhrə götürür. Çünki Quran bizə deyir ki, fəsalət avdiyyətun bi qədəriha. Su yerə töküləndən sonra dərə qədər su tutur. Dəniz də dəniz qədər su tutur. Çaylar da öz tutumu qədər su tuturlar. Ondan sonra deyir ki, batil gündə bir paltar giyər. Amma haqq o cürdür. Haqqın bir dənə rəngi var. Haqqın bir dənə rəngi var. La ilahə illallah. Həm kefi saz olanda, həm nasaz olanda. Həm pullu olanda, həm kasıb olanda. Həm vəzifədə olanda, həm olmayanda. Hər yerdə, hər gündə iman imandır. Amma batil o cürdür. Hündüşkəni görübsən, neçə rəng olur. Buyurur, bax, batil o cürdür. Gündə bir rəngə düşə bilər. Köpüklər gündə bir surətdə görsənir. Amma suya baxırsan, həmişə su, dənizin ortasına baxırsan, həmişə o cürdür. Hər vaxt baxırsan, gömgö su dənizin ortasında sabitdir, buyurur, iman o cürdür. 5-incisi budur. Deyir, bu bizə öyrədir ki, haqq ilə batilin mübarizəsi əbədi və daimidir. Heç bir gün yoxdur ki, tətil ola. Haqq ilə batil heç gün yoxdur ki, mübarizəsini tətil eləyə. Su ilə köpük görübsən mübarizəsini tətil eləyəndə, buyurur, haqq ilə batildə o cürdür. Quranın ayələri bu barədə var ki, indi də onlara vaxt yoxdur. Buyurur ki, biri də budur. Əgər haqq olmasaydı, batilin qiyməti yoxudur ki. Əgər düz söz olmasaydı, yalancı yalanın inandıra bilərdi. Mümkündür. Çünki hamı bilər ki, bu yalandır da. Batil haqqın şotuna yaşayır dünyada. Batil haqqın sayəsində, kölgəsində yaşayır. Əgər haqq olmasaydı, batil özünü inandıra bilməzdi. Batil özün haqqa oxşadır, inandırır cəmaati. Yalan sözü düz sözün yerinə inandırırsan cəmaata. Əgər düz söz olmasaydı, yalan sözə heç kəs inanmazdı. Bax, görürsən. Bundan indi vaxt azdır, mən də burada dayanıram. Amma nə qədər gedirsən bu ayədən istifadə eləyiblər. Bir dənə Allah misal verib Quranda. Bu misaldan böyük dərslər 1, 2, 3, 4, 5 neçə dənə istəyirsən həm yazıblar, həm bizə kitablarda çatdırıblar. Bir alim gəlir, oturur bu ayənin qarşısında. Bu ayəni qoyur qabağına, bunu oxuyur. Ləfslərində valih olur. Kəlmələrinə məftun qalır.
fəsahatinə, bəlağətinə ağzı açıla qalır, mənasına girəndə boğulur mənanın içində. Ondan sonra gəlirlər ilim başında, Məscid-ül Həramda otururlar danışmağa, deyir, qardaş, sən bir ildə nə elədin? Deyir, heç zat, mən bir ayəni oxudum, o ayədən xəcalət çəkdim ki, oturan məndə ayə düzəldə. Sən nə elədin? Dedi, mən də filan ayəni oxudum, xəcalət çəkdim. Bəs sən qardaş nə elədin? O da o cür. Dördü də dedi, mən bu ayəni oxudum, day fikrimdən əl götürdüm. O da dedi o ayə, o da dedi o ayə. İmam-ı Sadiq əleyhissalam oradan keçəndə buyurdu ki, Qul لَاِنْ اِجْتَمَعَتِ الْاِنْسُ وَالْجِنِ Quranın bu ayəsini oxudu ki, əgər insanlar, cinnilər hamısı yığışa bir yerə, istəyələr bir surə düzəldələr, bir ayə düzəldələr, Quran düzəldələr, onlar eləyə bilməyəcəklər. Quranın həm zahiri gözəldir, həm mənası gözəldir. Zahirində böyük alimlər, yazıçılar baxır, Tufeyl ibn Əmr, böyük yazıcı idi. Gəldi, girdi Məkkəyə. Məkkəyə girən kimin? Müşriklər gəldilər, dedilər ki, bildilər, əgər o iman gətirsə Peyğəmbərə, hamı onun sözünə inanar, çünki o böyük alimdir. Gəldilər, dedilər, bizdə bir nəfər var, bütün insanları yoldan çıxardıb, evlərə dava salıb, cadu eləyir, nə eləyir, nə eləyir, sən ona inanmayasan. Sözlərinə də qulaq asma, qulaqlarına pambıq bas. Bu da əvvəl onların təsiri altında qulaqlarına pambıq bastı, sabah gəlib təvaf eləyəndə, özü-özünə fikirləşdi, mən yekə alim, mən əhli qələm, mən yazıcı, bir dənə ərəb, savadsız ərəb mənə nə deyəcək, məni yoldan çıxardacaq? Pambıqları götürdü, ətdi ayına. Peyğəmbərlə görüşdü, Peyğəmbərin ayələrin eşitdi. Peyğəmbərin ayələrin eşidəndən sonra dedi ki, ömrümdə, bütün ömrümün hamısı ədəbiyyatla keçib. Amma ömrümdə bu sözləri ki, bu insandan eşitdim, bu şirinlikdə söhbət eşitməmişəm mən. Dedi, ya Rəsuləllah, sən Allahın Peyğəmbərisən. Mən sənə iman gətirirəm. Mənim qəbiləmin içərisində böyük mənim hörmətim var. Mən özüm də, millətim də, xalqım da hamımız sənin məhzərində, qulluğunda xidmətçi. Ta Xeybər müharibəsinə qədər, Xeybər müharibəsində 80 ailə ilə gəldi Peyğəmbərə qoşuldu. Yəmamə müharibəsində də Allah ona şəhadət nəsib elədi. Şəhid oldu, şəhadətlə də dünyadan getdi. Yəni, Quranın həm zahirində bu təsiri var, həm mənasında təsiri var. Füzeyl ibn Əyaz böyük bir insan idi o vaxt. Amma sonra da böyük insan oldu. Amma başqa cürə. Böyük insan idi, oğruların böyücü idi. Yol kəsənlərin böyücü idi. Çapavçıların böyücü idi. Adam öldürənlərin böyücü idi. Özünün qoşunu var idi. Özünün atı, dəvəsi, qatırı, nə bilim, böyük imkanlara malik idi. Yolları kəsirdi, karvanların qabağın, cəmaatı soyurdu, pulun, imkanın alırdı, özlərində bəzən öldürürdülər, bəzən də öldürmürdülər. Belə bir adam idi, Füzeyl. Karvanlar bu şəhərdən o şəhərə gedəndə, gedərdilər karvansaralarda gizlənərdilər ki, Füzeylin cəmaatı özü olmayan anılarda, günlərdə, gecələrdə oradan keçsinlər. Çünki hər kəsin qabağını kəssəydilər, soyurdular, öldürürdülər. Amma bir gecə duvarın başından çıxıb, oturub duvarın üstündə, gecə yarısıdır. Füzeyl duvarın üstündə oturub, kefi istəyir ki, bir evə düşsün. Başqa niyyətə düşür. Qabaqcanda xəbər eləyib. Qabaqcanda hazırlıq görüblər. Day mən onları açmıram. Oturub duvarın üstündə qonşu
gecə yarısı durub, namaz qılıb, oturub Quran oxuyur. Bu ayə onun qulağına dəydi. Ələm ya'ni lillezine amenu en təxşə'a qulubuhum li zikrillah. Hələ o vaxt olmayıb ki, ürəklər Allahın qorxusundan islana. Hələ o vaxt gəlib çatmayıb. Quranın ayəsidir bu. Kim istəsə oxuya, eləyə bilər. Bu ayəni Hədid surəsinin 16-cı ayəsində oxuya bilər. Hədid surəsi 16-cı ayə. Ələm ya'ni lillezine amenu en təxşə'a qulubuhum li zikrillah. Bu söz ox kimin batdı Füzeylin ürəyinə. Fikirləşdi. Xeylə fikirləşəndən sonra dedi bəla vallahi qəd anə. Gəlib çatıb o vaxt. Bu an indi o vaxtdır ki mən ilahi sənə ləbbeyk deyəm. Düşdü duvardan yerə. Yavaş yavaş getdi girdi bir kərvansaraya. Gördü kərvansarada bir karvan var. Oturdu bir tərəfdə, gördü o karvanın adamları danışır ki, Allah görəsən Füzeylin qoşunu keçdiyi biz çıxaq gedək. Ondan Füzeyl durdu onlara danışdı. Dedi da yollar əmniyyət oldu. Yollar azad oldu. Çünki Füzeyl oldu bəndə. Nə qədər Füzeyl azad idi, sizə yollarda azadlıq yox idi. Bu dəqiqədən Füzeyl dayı azaddır. Füzeyl oldu Allahın bəndəsi. Çıxın yollara. Yollarda day nə qədər istəsöz təhlükəsizlik var. Heç bir təhlükə yoxdur sizə. Nə qədər malı var idi, nə qədər pulu var idi, nə qədər haramdan qazanmışdı, hamısını apardı, tanıdığın verdi, tanımadığın da rəddiməzləmə elədi. Gəldi, oldu böyük abid, oldu zahid. Gəldi Kəbənin yanında ömrünün axırına qədər yaşadı, böyük bir şəxsiyyət oldu, Aşura günü də dünyadan getdi. Bax, Quranın həm içərisində bu təsir var, həm üzündə təsir var, həm ləfzində, həm mənasında. Odur ki, Quran heç vaxt heç bir insan eləyə bilməyib ki, Quranın əleyhinə elmi, məntiqi mübarizə aparsın. Nə qədər mübarizə aparıblar, ancaq bıçaqla, ancaq daşla, ancaq zindanla, ancaq öldürməklə, boğmaqla. Məntiqi surətdə İslam həmişə özün dəvət eləyib, təbliğ eləyib, qeyri-məntiqi surətdə İslamın düşmənləri İslamın əleyhinə mübarizə aparıb. Əssəlamu aləl-Hüseyn və alə Ali ibn-el-Hüseyn və alə əvladil-Hüseyn və alə əshabil-Hüseyn. Allahümmə inna nəs'əlükə və nəd'uk bismikəl-azimil-ə'zəm الأعز الأجل الأكرم وبالحسين يا الله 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 İlahi əllərimizi naumid qaytarma. İlahi amin deyən dilləri lal öldürmə. İlahi dualarımızı müstəcab elə. Ölənlərimizi qəriq rəhmət elə. Aqibətimizi xətmə bi xeyr elə.
Perverdigara bizi namaz kılmayanlardan eleme. İlahi bizi Hüseyin'ün dünyada ziyaretinden, ahirette şefaatinden binasib eleme. Perverdigara Kur'an'ından bizi ayrı salma. Kur'an nurinen ürehlerimizi nurani ele. Allah bizi öz dini vazifelerimizle tanış ele. Perverdigara şeytan şerrinden, nefsi emmare şerrinden hamlarımızı hifzele. Ölen güne kimin ruziye helal bi minnet merhamet ile. Allah bize rahmelemeyenleri bize müsellet eleme. Allah ölen güne kimin namerdin qabağında bizi mühtac eleme. İslam'a, Müslümanlara hizmet eleyenleri mensur ele. Xiyanet eleyenleri zelil ele. Perverdigara onları ki İslam'ı bize çattırıplar, dünyalarını değişipler, hamısını gariq rahmet ele. Allah boynumuzda hakkı olup gidenlere rahmet ele. Allah onları ki bu meclisten əskihdiler, torpaq altındadılar, hamısın gariq rahmet ele. Perverdigara neslen ba'de neslimizi Kur'an'dan, Əhl-i Beyt'den kenara salma. Perverdigara haceti olanların hacetin reva ele. Perverdigara izzetimizi elimizden alma. Ahir saatimizde İmam-ı Hüseyin'in qədəmlərin başımızın üstünden əskik eleme. Qəbrimizin əvvəl gecəsi nuri vilayeti Emirul Müminindən ayrı salma. Perverdigara İmam-ı zamanımızı bizden razı ele. Halis olan salamlarımızı o Hazrete çatdır cinan. Hazretin zuhurinde ta'cil ele. Bihakkı Muhammedin ve alih وبحق سورة المباركة الفاتحة مع الصلوات. اللهم صل على محمد وعلى محمد. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. الرحمن الرحيم. مالك يوم الدين. إياك الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم.